I am. I'm making a new plan, rearranging my life, and I won't look back ever again. Yeah, you ain't see me activated. You better hope that you never see me agitated. I think about my actions, plan them out, evaluated. That's how I end up on the top, man. I'm calculated. My mind's a weapon. İzleyicileri, daha bir muhteşem mənzillə qarşınızdayam. Mənzilimiz yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olmayıb. Tam 4 otaqlı, qanuni 4 otaqlı bir mənzil təqdim edəcəm. Mənzilimizin hal-hazırda xol səsini göstəririk. Olduqca keyfiyyətli və səliqəli təmiri var. Brand firmalardan istifadə olunub. Hər şey tam olaraq zövqlə işlənib və bir-birini tamamlayır. Neoklassik tərzi var mənzilin. Xol səsindən başlayırıq. İlk öncə giriş qapısını göstərirəm. Giriş qapısından girən kimi sağ hissədə belə bir camaşırxana yerləşdirilib və giriş qapısından solda demək olar tam boy, böyük bir ölçüdə memoran bir qardrop mebeli dəstimiz var. Olduqca dərin və gömmə düzəldilib bu. Damofon sistemi burada, giriş qapısından solda. Mənzildə ağıllı istiliyə nəzarət sistemi var və buradan və koridorun digər tərəfindən idarə edə bilirsiniz. Orada da quraşdırılıb. Döşəmədə damar teksturalı, boz, ağ və qara tünd teksturalı waterjet kəsim qranitlərdən istifadə olunub və belə bir dressuar yeri faskalı güzgü ilə avantqard bir faskayla güzgü yerləşdirilib. İlk öncə mənzilin qonaq otağını göstərəcəm sizə. Mənzilin ideal proyekti var. Texnika parametrlərini xatırladım sizə. Mənzilimiz 18 mərtəbəli premium binanın 5-ci mərtəbəsində yerləşir. 192 kvadrat ölçüdədir və təmirdən sonra yaşayış olmayıb. Bütün otaqların genişliyi, işıqlılığı, hər şey ideal vəziyyətdədir və hamısı demək olar ki, kvadrat ölçüyə yaxın ölçüdədir. Dar uzunluq yoxdur və əşya planlaması ideal seçilib bu mənzildə və idealda edilib. İndi hər şeyi izah etməyə çalışacağım bir-birsizə. Qonaq otağında nə qarşılayır bizi? Divarlarda İtaliya istehsalı divar kağızlarından və lepka işləmələrdən istifadə olunub. Mənzilin qonaq otağının TV internet çıxışı qarşı tərəfdə. Gördüyünüz bu hissədə nəzərdə tutulub və buranın yuxarı hissəsində modern raised spotlarla və twistentin arxa hissəsi isə granit və xrom kantlarla əla bir tekstura yığılıb düzəldilib orada. Panasonic markalı elektrik qutularından istifadə olunub, elektrik sistemi kifayət qədər keyfiyyətli bir sistem çəkilib. İkili lüsturdan istifadə olunub, gizli işıqdan istifadə olunub, tavan işləmələr yenə neoklassik tərzə uyğun. Gördüyünüz kimi yemək masasının yeri orada nəzərdə tuta bilərsiniz, burada da nəzərdə tuta bilərsiniz. 5-ci mərtəbə olmasına baxmayaraq şəhərə və demək olar dənizə də əla bir panoraması var. Burada bir geniş balkonu var mənzilin. Bu hissədən ideal panoraması var mənzilin. Qış parkına tərəf və şəhərə tərəf mənzilimiz yerləşir. Heydər Əliyev sarayına yaxın, qış parkına çox yaxın 5 addımlıq məsafədədir. Nizami və 28 may metrolarının orta hissəsində yerləşir. Qonaq otağının bir daha genişliyindən bəhs eləmək istəyirəm. Bura şıxlandırmaları görürsünüz. Burada kifayət qədər istənilən növ memarlıq üslubunda mebellərinizi rahatlıqla yerləşdirə bilərsiniz. Və qonaq otağından sonra daxil olacaq mənzilin mətbəxinə. Koridorun tavanında isə şıxlandırmalardan bəhs etməmişdim. Burada orsiklu kəsim, orsiklu şıxlandırmadan istifadə olunub və divarlarda isə bura və sağ tərəfdə isə modern spotlardan istifadə olunub. Və daxil oluruq mənzilin mətbəxinə. Geniş bir mətbəx, yenə kvadrat ölçüyə yaxın bir mətbəx qarşıladı bizi. Qonaq otağından göstərdiyim balkona buradan da daxil ola bilirsiniz. Və koridordakı waterjet kəsim granitlər burada da damil etdirilib. İsti döşəmədir buranın da döşəməsi və mətbəx mebelinə aid bütün elektrotexnika və aksesuarlara qədər hər şey, xırda aksesuarına qədər hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Türkiyə istehsalı memorandan bir mətbəx mebeli yığılıb, tam boy yığılıb bu mebel gördüyünüz kimi. Və burada belə bir gizli soyuducu, alt hissəsi buzluqla birlikdə və SMEK, Almanya istehsalı SMEK firmasının mikrovalnovkası və sobası. Üzəri tökmə mərmərlə işlənən bir mətbəx mebeli, 5-li bir qaz, aspiratora qədər və 2-li moyka. Gördüyünüz kimi temperatura nəzarət sistemi burada da quraşdırılıb və TV internet çıxışı mətbəxim buradadır. Mətbəxə əlavə olaraq rahatlıqla 6 nəfərlik də yemək masası yerləşdirə bilərsiniz.
Və indi isə mənzilin yataq otaqlarını təqdim edəcəm sizə. Qarşı tərəfdə ən başda olan, ən ortada olan otaq mənzilin əsas yataq otağıdır və orada içində ayrıca da bir sanuzeli var o otağın. Sol tərəfdə ikinci yataq otağıdır, sağda görsənən qapı ümumi sanuzeldir mənzilin. Və burada isə giriş qapısına solda isə mənzilin üçüncü yataq otağı yerləşir. Və başlayacağım mənzilin əsas yataq otağına. Əlavə olaraq demişdim, yenə yataq otağına gedən hissədə də temperaturu tənzimləyən aparat qoyulub burada və daxil olduq mənzilin əsas yataq otağına. Videonun əvvəlində qeyd eləmişdim, mənzilimizin kifayət qədər əla planı var, əla planirovqası var, otaqların hamısı kvadrat ölçüyə yaxındır və əsas yataq otağını görürsünüz, eyni və uzun. Mənzildə bu otaqda taxtın yerləşimi məhz burada nəzərdə tutulub, qarşı tərəfə İnternet çıxışı yerləşdirilib, pərdəyə qədər lüstur, kondisionerlərə qədər Hisense markalı bütün otaqlarda tam olaraq quraşdırılmış vəziyyətdədir və bu yataq otağının ayrıca olaraq özünə məxsus sanuzeli də var. Və daxil olduğumuz sanuzelə burada da tam olaraq aksesuar quraşımı yekunlaşmış vəziyyətdədir. Divar içi unitaz, belə bir künc duş kabin, əla bir moydadır və yenə granit isti döşəmə bir sanuzel. Və kantlarla, xrom kantlarla bəzədilmiş bir sanuzel. Nəsə daxil olaq mənzilin buradakı ümumi sanuzelinə. İkinci sanuzeli məhz burada yerləşir. Yenə burada olduqca geniş sanuzeldir. Əla teksturalı qranitlərdən istifadə olunub. Belə bir geniş bir duş kabin yeri saxlanılıb burada. Divarici aksesuarlarla, duş aksesuarları tam olaraq quraşdırılıb. Yine unitaz, mərmər zühlü moydadır, güzgü, suçulka, hər şey tam olaraq yekunlaşmış vəziyyətdədir. Və mənzilin ikinci yataq otağını təqdim edirəm indi sizə. Yenə bu otağın da ölçüsünə fikir verin, hər şey əşya planlaması ideal həyata keçirilir və kvadrat ölçüyə yaxın bir ölçüdür. Taxtın yerləşimi baş tərəf, sağ hissə burada nəzərdə tutulub, TV internet çıxış burada. Bu hissə isə rahatlıqla qardrop mebeli və yaxud da giriş qapısından sağa, künc bir böyük qardrop mebeli yerləşdirə bilərsiniz. Yenə burada da kondisioner, pərdə, lüstur və spot quraşımı tam olaraq yekunlaşmış vəziyyətdədir. İtalya sesalı divar kağızlarından istifadə olunub, həm koridorda, həm otaqlarda gördüyünüz kimi və daxil oluram mənzilin üçüncü yataq otağına və yenə geniş ölçülü bir yataq otağı daha. Yenə burada da döşəmədə bambuqdan istifadə olunub, bambuq parketdən istifadə olunub. Bunlar laminat deyil, əla növ, əla teksturalları olan bambuq parketlərdir. Və yenə burada da Hisense markalı kondisioner, belə bir LED modern lüstur. Burada da taxt yerləşimi nəzərdə tutulub, bu hissədə TV internet çıxışı isə bura yerləşdirilib. Mənzilin məlumatlarını xatırladım bir daha sizə. Mənzilimiz şəhərin ən gözəl hissələrindən birində. Nəsimi rayonun Səməd Vurğun küçəsi və Füzuli küçələrinin demək olar kəsişməsində Qış parkına 5 addımlıq məsafədə şəhərin mərkəzində çox yaxın məsafədə yerləşir. Nizami və 28 may metrolarına orta məsafədə premium bir binada yerləşir. Bu binanın olduqca ideal və geniş ölçüdə bir həyət yanı sahəsi var. Həyət yanı sahəsi tam olaraq abadlaşdırılıb. Uşaq meydançası, yaşıllıq küçələri hər şey ideal vəziyyətdədir. Olduqca premium binadır. İstər sürətlilikləri, yeraltı avtoparkingləri, hər şeyi ideal vəziyyətdədir. Mənzilimiz bu binanın 5-ci mərtəbəsində yerləşir. Qanuni 4 otaqlı, tam 4 otaqlı, 192 kvadrat ölçülü bir mənzil təqdim edirdim bugün sizə. Neoklassik tərzi var və bu mənzilimizin, bu keyfiyyətli təmirli mənzilimizin start olaraq təyin edilən qiyməti 670 min manatdır. Real arzular indirim nəzərdə tutulur. Mənzil haqqında məndən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzillərə sahib olmanız diləyilə, hörmətlə, rəqəmdir.